Polad Bülbüloğlu ilə Çingiz Abdullayev, biri bizim keçmiş səfirimiz, biri də xalq yazıçımız. Deməli, Azərbaycanda keçirilən bir kitab sərgisində gedib Rusiya stendinin qabağında dayanıblar. Orada deməli Rusiyaya çoxlu bəlağətli nitqlər söyləyiblər. Hətta bizi nə bilim dost, əməkdaş, belə bu gözəl ifadələrdən istifadə ediblər. Azərbaycanla Rusiyanın münasibətlərinin hələ deməli əvvəlki səviyyəyə qayıtdığını zənn etmirəm. Amma hər halda istənilən halda Polad Bülbüloğlu və eyni zamanda da Çingiz Abdullayev dediyim kimi hər ikisi ölkənin titullu adamlarıdır, titullu. Və onlar hansı dostluqdan, hansı əməkdaşlıqdan danışırlar. Yəni Rusiyanın, belə deyək də, yəni son 11 ayda Azərbaycana münasibəti Azal təyyarəsindən sonra ortadaykən sizin münasibətiniz buna? Onlar siyasətçidirlər və sözün əsl mənasında dövlətin müəyyən strukturlarında, xüsusilə Polad Bülbüloğlu oturubdur. Səfir durub Rusiyanın əleyhinə danışmır. Keçmiş səfir. İndi deputat. İndi deputat, keçmiş səfir olsun. Onu ən azı 40 ildir ki, Rusiya ilə qırılmaz tellər bağlayır. Həm də təbii qarşılayırsınız. Təbii qarşılayırsınız. Yəni belə təbii qarşılayıram. Xarakteri etibarilə belə bir adamdır. Xarakteri budur. Bunun Azərbaycanlı xarakteri yoxdur. Eynilə də bu Çingiz Abdullayev həmçinin. Bunlar adam heç Azərbaycan dilində danışa bilmir düzəməlli. Adam Azərbaycan dilində danışa bilmir və belə hesab edir ki, qazandığı bütün nailiyyətləri, yazdığı bütün əsərləri ona rus dili veribdir. Yəni Azərbaycan dilində yazsaydı bestseller olmazdı mı o yazdıqları deyirsiniz? Bəlkə də olmazdı. Bir də bir şey deyim. Bu saat elə vaxtıdır ki, bu dəqiqə. İndi onlar spesial ona görə çıxış edirlər ki, Rusiyaya mesaj göndərsinlər ki, biz sizlə dostuq. Bu Rusiyadan hər an hər şey gözləmək olar. Bax, bu nöqteyi nəzərdən onlara bu missiyanı ayırıblar. Gedin, o qarşısında durun, bu sözləri deyin və qayıdın, gəlin, evinizdə rahatça oturun. Aydın. Biz millətimiz haqqında geniş diskusiya aça bilmərik. Mənim ağzım açılsa, mən bu millət haqqında bilmirəm nələr danışarım. Nə olub ki millətimizə? Millətimiz olub ki, istənilən vaxtda, istənilən mədhiyyəni oxuya bilir. Bu qanımızdadır da. Biz tarixən də belə olmuşuq da, saraylarımızda həmişə təlxəklər saxlamışıq, nə bilim, aşıqlarımız həmişə mədhiyyə deyib, hər şeydə bir mədhiyyə olub da, yəni bizim ədəbiyyatımızda da var da bu mədhiyyə. Doğru mu? Kökümüzdən gəlir sanki. Kökümüzdən gəlir, genetikamızdan gəlir, ondan sonra və s. və ilaxır, amma hər halda son Qarabağda olan döyüşlər, Azərbaycan prezidentinin bu döyüşlərə başçılıq etməsi və 44 günlük müharibədə böyük bir zəfər qazanılması göstərir ki, yox, deyəsən, millət dəyişir. Tək dəyişsin, millətimizə belə deyək, yenə canımız fəda olsun. Mən də burada bir mədhiyyə deyim, yoxsa bizi topa qoyarlar.